Abşeron rayonu Saray qəsəbəsinin sakini 2003-cü il təvəllüdlü Asim Məmmədovu elektrik cərəyanı vurub. O, Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Ancaq həkimlərin səylərinə baxmayaraq, Asim Məmmədovun həyatını xilas etmək mümkün olmayıb. Lakin ata övladının ölümünə inanmayaraq, onu xəstəxananın həyətində bastırıb. Nəticədə hadisə yerinə hüquq-mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Bir neçə saatdan sonra oğlunun öldüyünü qəbul edən ata meyti çıxararaq aparıb. Qeyd edək ki, Asim Məmmədov Abşeron rayon Saray qəsəbəsi Müzəffərov adına 2 saylı tam orta məktəbin 9-cu sinif şagirdidir. Faktla bağlı araşdırma aparılır.